Bakı Ali Neft Məktəbində layihələrin idarə edilməsi məktəbinin növbəti məzun buraxılışı keçirildi. Tədbirdə SOKAR prezidentinin müşavirləri Aygün Hüseynova, Ziba Mustafayeva, BP şirkətinin Xəzər regionunda kommunikasiya və xarici əlaqələr üzrə vitse prezidenti Bəxtiyar Aslanbəyli, Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov, proqramın məzunları və onların ailə üzvləri iştirak etdilər. Tədbirin açılışında çıxış edən Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov məzunları təbrik edərək Ali Məktəbin ingilis dili yüksək ixtisaslı mühəndis kadrlar hazırlamaqla yanaşı bu cür beynəlxalq səviyyəli təlim proqramlarını da yüksək səviyyədə həyata keçirdiyini bildirdi. Digər qonaqlar da məzunları təbrik edərək gələcək fəaliyyətlərində uğurlar arzu etdilər. Daha sonra Elmar Qasımov reala açıqlamasında 6 il ərzində Bakı Ali Neft Məktəbində fəaliyyət göstərən bu proqramda bugünədək ümumilikdə 250-yə yaxın menecerin iştirak etdiyini bildirdi. Artıq 10-cu qrupdur ki, biz bu təlimi təşkil etmişik. Sonuncu qrupda 22 nəfər Azərbaycanın çox yüksək səviyyəli menecerləri, mütəxəssisləri bəhrələniblər bu təlimdən və təlimdə iştirak ediblər. Mütəxəssislərin üçün biliklə yanaşı, bacarıqlar, əlavə vərdişlərə böyük ehtiyaclar var. Tədbir çərçivəsində məzunlara sertifikatlar təqdim edildi. Qeyd edək ki, gələcəkdə də bu cür proqramların təşkil olunması nəzərdə tutulur.